Aprel döyüşlərinin iştirakçısı baş leytenant Aidən Həzrətov dünyasını dəyişib. Apa xəbər verir ki, bu barədə Aidənin qardaşı İslam məlumat yayıb. O bildirib ki, 2016-cı ilin aprel döyüşlərindən sonra Aidənin beynində xərçəng aşkarlanıb. Bu gün isə Aidən həyatını itirib. Qeyd edək ki, Aidən Əzrətov aprel döyüşləri zamanı leytenant rütbəsi ilə hava hücumundan müdafiə üzrə tağım komandiri olub. Tərtərdə gedən döyüşlərdə ciddi xəsarət alıb. Buna baxmayaraq xidmətini davam etdirib. Aidən Əzrətova mərhubətdən sonra baş leytenant rütbəsi verilib. 2020-ci ildə xərçənc xəstəliyinə tutulub. Həkimlərin verdiyi rəyə əsasən xəstəliyi xidmət dövründə tapıb. Allah sənə rəhmət eləsin yiğit. İnşallah sənə də şahid adı verirlər. Yerin cənnət olsun.